Apple brendi yeni edeceğini etti. Herkes iPhone 14 mini'de başlayıp 14 Pro Max'da biten bir seriye gözleyerken 14 Plus pazara dahil oldu ve böylelikle Apple brendi iPhone 14, 14 Plus, Pro ve Pro Max'ı pazara təqdim etdi. Bir çox sosial şəbəkələrdə və digər müzakirə platformalarında insanlar arasında belə bir şaya yayılır ki, iPhone 13, 14-də bərabərdir, demək olar ki, aşağı-yuxarı eyni smartfondur. Amma deyilənlərə yox, faktlara əsaslanmaq lazımdır. Odur ki, biz bugün sizin üçün bol-bol araşdırma etmişik. Baxaq görək, bu seriyada sənə uyğun smartfon iPhone 14-dür mü? Bəli, qutu açılışından sonra artıq iPhone 14 əlimdədir. Bunu iPhone 13 ilə ən yaxşı müqayisə etməyin yolu sizə bildirim ki, irshad.az saytındadır. Necə? irshad.az saytına daxil olursunuz, hər iki smartfonun müqayisə düyməsinə qeyd edirsiniz. Budur, mən iPhone 13 və iPhone 14-ün 128 GB yaddaşa malik olan smartfonlarını müqayisə edəcəm. Və budur, müqayisə hissəsində artıq hər iki smartfonun yan-yana texniki parametrlərini görmüş olacaqsınız. Texniki parametrlərə baxdığımız zaman artıq ilk olaraq fərqi görmüş oluruq. Bu da batareya tutumundan irəli gəlir. iPhone 14-də batareya tutumu daha da böyüyür və 3279 watt milli amper batareya tutumuna malik olmuş olur. Bu da deməkdir ki, Apple brendi artıq 13 seriyasında smartfonun enerji saxlama qabiliyyətini daha da yüksəltmişdir. Təbii ki, 14-də də bunu saxlayır və daha da yüksək batareya ilə qarşımızdadır. Və budur, sürətli şarj ilə 30 dəqiqə hər iki smartfon 50% enerji yığa bilər. Əməliyyat sisteminə gəldikdə isə iPhone 13-də iOS 15 artıq əməliyyat sistemi iPhone 14-də iOS 16 olaraq dəyişilib. Apple brendi iPhone 14-də kameranı təkmilləşdirib, belə ki, diafragmanı 1.5-ə indirib. Ön kamerasında isə diafragma öz sələfindən, yəni iPhone 13-ə baxanda 2.2-dən 1.9-a indirilib. Bu da o deməkdir ki, sizin şəkilləriniz net və təmiz olacaq. Bununla yanaşı operativ yaddaş da iPhone 14-də nə az nə çox 6 GB-dır. Və həmçinin telefonda cızılmaya qarşı, toza qarşı və barmaq izinə qarşı örtüyü ilə də fərqlənir. Belə, iPhone 14 seriyasından 14-dən bəhs etdik. Digər smartfonlar haqqında isə növbəti icmalımızda mütləq bəhs eləyəcəyik. iPhone 14-də sahib olmaq istəyirsinizsə, İrşadın bütün mağazalarına yaxınlaşa və sənə sərfəli şərtlə əldə edə bilərsən. Əgər əlavə sualınız varsa, bu postun altına yazın, mütləq cavablandıracaq. Hələlik!